Nəsimi rayon məhkəməsində 4 müxalifət fəalının işi üzrə bugünkü iclas emosional və gərgin şəraitdə keçib. Buna ittiham tərəfinin şahidi, avtodayanacaq mühafizəçisi Əvəz Ağayevin çıxışı səbəb olub. O iddia edib ki, təqsirləndirilən Ülvi Quliyev polislərə fiziki təzyiq göstərib. Bundan başqa Ağayev təqsirləndirilənləri tərbiyəsiz insanlar adlandırıb ki, bu da təqsirləndirilənlərin və onların yaxınlarının qəzəbinə səbəb olub. Zalda səs-küy yaranıb, qarşılıqlı ittihamlar səslənib. Hakim Şahin Abdullayev sakitlik yaranmadığına görə zalı boşaltmağı tələb edib. Məhkəmənin qarşısına toplaşan fəallarla polis arasında kiçik mübahisə yaşanıb. Prosesdə ittiham tərəfi şahidlərinin dindirilməsinə son qoyulması barədə vəsadət qaldırıb. Hakim vəsadəti təmin edib. Beləliklə, ittiham tərəfin 33 şahidindən 21-i dindirilib. Eyni zamanda hakim vəkillərin Bakı merinin paytaxt prokurorunun, Daxili İşlər Nazirliyinin rəhbərinin şahid qismində məhkəməyə çağırılması haqqında vəsadətlərini təmin etməyib, amma müxalifətçilərdən olan şahidləri dinləməyə razılıq verib. Şahidlər sentyabrın 30-unda ifadə verəcəklər. Xatırladaq ki, iş üzrə təqsirləndirilənlər Ülvi Quliyev, Elnur Məcidli, Rüfət Hacıbəli, Əhəd Məmmədlidir. Ülvi Quliyev və Əhəd Məmmədli cinayət məcəlləsinin 233, ictimai asayişi pozma və 315.1-ci polisə müqavimət göstərmək maddələri ilə Elnur Məcidli və Rüfət Hacıbəli 233-cü maddə ilə itham olunurlar.